Samir və siz bir qədər əvvəl Boris Johnsona toxundunuz və biz də elə məlumatı təqdim elədik ki, o yaxın zamanda Kiyevə səfər eləyəcək və eyni zamanda Ukrayna prezidenti ilə görüşmək niyyətindədir. Bu addımı necə oxumaq olar? Bundan əvvəl də bəzi ölkələrin xarici nazirləri, xarici işlər nazirləri səfər eləmişdilər Kiyevə. İndi isə Boris Johnsondan belə bir açıqlama gəlib ki, o hətta Vladimir Zelenski ilə belə görüşəcək. Bu səfəri necə oxumaq olar? Yəni açıq şəkildə dəstəyin nümayişi. Bu öz yerində. Burada bir başqa məsələ də var. Bilirsiniz, dəfələrlə Zelenski açıqlama verərək onlardan tələb etdi ki, yəni NATO ölkəni tələb etdi ki, Ukraynanın hava məkanını bağlayın. Bəli. Onlar bağlanmadılar. Niyə bağlanmadı? Çünki bağlasadılar, bu açıq şəkildə Rusiyaya müharibə elan eləmək kimi bir anlayışdır. Çünki Rusiya təyyarələri havaya qalxan kimi məcburdur ki, NATO vursun onu. NATO vurarsa, bu artıq geniş miqyaslı müharibə, üçüncü dünya müharibəsi deyil. Sadəcə geniş miqyaslı bir müharibəyə çevrilə bilər. Və bunu da Avropa dövlətləri, qərb dövlətləri istəmir. Çünki Rusiya bir bəhanə axtarır ki, özünün axırıncı istehsal etdiyi balistik raketlər, yəni nüvə deyil, sadəcə balistik və özünə məxsus olan raket sistemləri var son dövrlərin. Onları Avropa dövlətlərinə tətbiq eləsin, yoxlasın. Yəni, bu biraz da göz qorxutmaq kimi. Çünki necə Ukraynada bu günləm artıq onu eləyir, digər dövlətlərdə də onu eləyə bilər. O qorxu var Avropa dövlətlərində. Amma ən yaxşı variant nədir? Bu cür qonaqların tez-tez səfər etməsi ilə, bilirsiniz, Ukraynanın hava məkanı bağlanır və uçuşa qadağa qoyulur və həmin qonaq gəlib gedənə qədər bu artıq bundan öncə gələn xarici qonaqların səfərində də baş vermişdi. Həmin müddət ərzində hava məkanı bağlanır və həmin ərazilərdə nəzarət demək olar ki, birbaşa NATO dövlətlərinin əlinə keçir. Və hesab edirəm ki, Boris Johnsonun da bu tapşırıq verməsi, bu anonsu verməsi onu göstərir ki, Ukraynanın hava məkanı Boris Johnsonun gəlişindən gedişinə qədər bağlı olacaqdır. Həmin bağlı dövr ərzində Ukraynaya daşına biləcək potensial silah sursatının daşınması prosesdə baş verəcək. Necə ki, 2-ci Qarabağ müharibəsində belə bir taktikanı Paşinyan öz mülkü təyyarəsində silah sursat daşıyırdı. Təkcə Paşinyan deyil, ümumiyyətlə Ermənistan rəhbərliyi Rusiyadan silah sursat daşıyırdı. Həmin bir anlayış formasında bir formada elə biləm ki, bunu da tətbiq edəcəklər. Yəni, bunu hava məkanı bağlanmaqla, yəni də artıq potensial hədəf olmayacaq həmin silah sursatlar, həmin texnikalar və onları daha rahat bir şəkildə Kiyev administrasiyasına çatdıra biləcəklər. Bu da önəmli faktordur. Bu, digər məsələ isə birbaşa olaraq Rusiyaya mesaj verilir ki, bir, təbii Ukraynanın yanındayıq. İki, əgər çox bizi məcbur eləsəz, biz də bu və ya digər formada bu məsələdə iştirakçı ola bilərik. Amma hansı variantda? Biz Ukrayna ilə müttəfiqlik münasibətləri ilə bağlı bir əməkdaşlıq sazişi imzalayıb. Yəni, qəti olaraq burada söhbət Böyük Britaniyadan gedir. Bağlayıb Ukraynaya dəstəyi artıra bilərik. Hesab edirəm ki, bu məsələlər gündəmdə var. Amma indi bunun hansı vaxta tətbiq olunacağı və müharibənin gedişindən çox şey asılı. Çünki bilirsiniz, bir həftə bundan öncə artıq 7-8 kilometr Kiyevin yaxınlığındaydı Rus qoşunları. Bugün isə 70 kilometr dala çəkiliblər. Yəni, daha doğrusu çəkilməyiblər. Ukrayna ordusu sıxışdırıb çıxarıbdır bunları. Görünür ki, bundan sonraki mərhələdə də yavaş-yavaş təmizləmə prosesi gedəcək. Çünki Rusiya ordusu bugünlə olan itkiləri 10 il ərzində Əfqanistanda itirdiyi qoşunun sayından çoxdur. Hətta silah sursat və qoşunun sayından çoxdur. Bilirsiniz, Əfqanistanda 14.400-dən biraz artıq canlı qüvvə itirmişdi Rusiya SSR Müdafiə Nazirliyi. Təqribən bundan da biraz az, yəni indiki itirdiyi silah-sursat və texnikadan biraz aşağı silah-sursat itirmişdi. Artıq bir ay tamam olmamış, Ukraynanın Rusiyaya vurduğu ziyan təqribi hesablamalara görə hələ bu Rus mütəxəssislərin özlərini hesablanmasıdır ki, bizə vurulan ziyanın həcmi 25 milyard dollardan yuxarı təkcə silah-sursatda. İndi bu onu göstərir ki, deməli, bundan sonraki mərhələdə də müharibə davam edilərsə, Rusiyanın itirdikləri çox olacaqdır və getdikcə də bu proses artacaq və bu, əslində, Rusiya Müdafiə Nazirliyinin yavaş-yavaş geri çəkilməsinə gətirib çıxaracaq. Ümumiyyətlə isə Rusiyanın geri çəkilmə prosesini gücləndirir. Təbii ki, bugün Rusiyanın bütün gücü ilə manevr etməsinin də əsas hədəflərindən birincisi məhz proseslərdə üçüncü dövlətlərə daxil eləmək, bir kompromis variant tapıb, üzü sulu ikən bu ərazidən çıxmaqdır.